Saat neçədir? Saat 7-nin yarısı. Qar yağır. Blokun ağzını təmizləməliyik. Burada biri yıxılsa, yenə deyirəm, onun bütün xərclərini biz ödəməliyik. Ona görə də qarı təmizləyib buz səpməliyik. Bu blokun düz ora qədər, çox. Bir də blokun o başına qədər. Bir də evin arxa tərəfini. Yaxşıdır, gəl. Gəl. Gətirək buz da səpək. Ora qədər, vso. Bir də gecə saat 12-də, saat 5-də də bir də. Gəl. Bax, orada da bir qonşu təmizləyir. Görürsüz, axşam tərəfidir. Yəni məcbur təmizləməlidir. Bu da bizim Nemetski duzumuz. Bunu yapın. Al, Ben bax. yapmak istiyorum. Hop, getdi. İndi ben Al, babası. götür at, götür at. Götür at, əlinlə. Əlinlə götür, içindən. İçindən götür. Evin yıxsın, içindən götür. Hə, götür at ora. Amma sənin atdığına nə, içinə nə əhlə də. So. İndi nane. Baba, baba, baba. Əritdi, gördün mü? Bütün əridi, əriyəcək üzü. Evin sol tərəfində elədik, nəysə. Gəl getdik, vso, gəl. Gedək siyat, gəl.